Gürcüstan-Azərbaycanlılarının 30 nəfərdən ibarət növbəti nümayəndə heyəti Qarabağa gəlib. İşğaldan azad olunan ərazilərimizdə aparılan tikinti və bərpa işləri ilə tanış olan qonaqların təəssüratları növbəti sujetdə. Gürcüstandan gələn Azərbaycanlı nümayəndə heyətinin növbəti qrupunun Qarabağa səfərinin ilk günü Xankəndidən başlayıb. 30 nəfərdən ibarət nümayəndə heyəti şəhərin girişindəki abidəni ziyarət etdikdən sonra stadionda və Qarabağ Universitetində tələbələr üçün yaradılmış şəraitlə tanış olublar. Xankəndini gəzən qonaqlara şəhər haqqında, eləcə də burada həyata keçirilən tikinti quruculuq işləri barədə geniş məlumat verilib. Gürur hissi keçirdim. Fəxr hissi keçirdim və bugün Xankəndində aparılan abadlıq işlərini görəndə, şəhərdə baş verən yenilikləri, canlanmanı görəndə çox sevindim və düşünürəm ki, ümumiyyətlə Qarabağa səfər edən hər bir kəs Qarabağın az bir müddətdə necə gözəlləşdiyini öz gözləri ilə görür və Qarabağ yaxın bir zamanda dünyanın ən gözəl ərazilərindən biri olacaq. Xoşbəxtəm ki, bizim torpaqlarımızı hal-hazırda qaytardıq və səfirliyin, Gürcüstanda olan səfirliyin köməyi ilə biz bugünləri bu torpağa qədəm qoyduq. Sağ olun, var olun ki, varsız və biz bugün buradayıq. Xankəndi çox gözəl şəhərdir. Çox deməli, arzularıma çatdım ki, mən bura gəldim, bu şəhəri görürəm. Havası da gözəl, özü də gözəl. Əzəli əbədi torpaq bizimdir, Qarabağ bizimdir. Marniyə şəhərindən gəlmişik. Özüm sazbəndəm. Saz bağlayıram. Uzun illərdir gözümüz yollardaydı. Bugünü biz ha vaxt görəcəyik. Nə vaxt görüb biz də Qarabağa ayaq basıb, qədəm basıb sevinəcəyik. O günü gördük. O günə də çox şükürlər olsun. Qeyd edək ki, qonaqlar sabah Şuşa və Ağdama səfər edəcəklər. Onlar işğal zamanı erməni vandalizmindən məruz qalan tarixi dini abidələri əyani görməklə yanaşı, bu ərazilərdə hazırda aparılan tikinti və bərpa işləri ilə də tanış olacaqlar. Səadət Ayazqızı, Aslan Məmmədli, Loğman İsmailov, Ağcəl Əsgərli, ATV Xəbər, Xankəndi.